Rəbbin ruhu məndədir. Çünki fəqirlərə müjdəni bildirmək üçün o məni məsh etdi. Əsirlərə azadlıq, korlara gözlərinin açılmasını elan eləmək, məzlumları sərbəstliyə buraxmaq, Rəbbin lütf ilini bəyan eləmək üçün o məni göndərdi. Heç kim mənim qəlbimi belə dərindən duymadı. Qorxularım içində Cavan oğlan, qalx. Məni tək qoymadı. Sonsuz mərhəmətində yenə ümid tapdım mən. İsa'nın sevgisindən. Çünki Allahın padşahlığı sizindir. Nə bəxtiyarsınız ey ac olanlar, çünki tox olacaqsınız. Nə bəxtiyarsınız ey indi ağlayanlar, çünki güləcəksiniz. Mənim adıma görə insanlar sizə nifrət eləyəndə, qovub təhqir eləyəndə, adınızı pisləyəndə də nə bəxtiyar. O gün sevinin və sevincdən atılıb düşün. Çünki göydə mükafatınız böyükdür. Bilin ki, onların ata-babaları da peyğəmbərlərlə belə rəftar olunur. İsa kimi heç kim sevə bilməz. Yıxıldığım anlarda Mənə su ver için. məni qaldıran odur. Tənha Sən bir Yahudi. gecələrimdə yanımda Mən isə Samariyalı bir qadın. Göz yaşlarımı Sən məndən necə su istəyə bilərsən? ümid verən Əgər sən Allahın bəxşişini və mənə su ver için deyənin kim olduğunu bilsəydin, özün ondan su istəyərdin. O da sənə həyat suyu verər. Ağa, Bu sudan içən hər kəs yenə susayar. Amma mənim verəcəyim sudan isə kim içərsə, heç vaxt susamaz. Lakin ona verəcəyim su onun daxilində əbədi həyat verən bir su mənbəyinə çevriləcək. Ağa, o suyu mənə ver ki, mən daha heç vaxt susamayım və su çəkmək üçün bura heç vaxt gəlməyim. Görürəm sən peyğəmbərsən. Ey qadın, mənə inan, artıq o zaman gəlir ki, ataya nə bu dağda, nə də Yerusəlimdə ibadət edin. Siz Samariyalılar bilmədiyinizə ibadət edin. Amma o zaman gəlir, artıq gəlib ki, ataya həqiqi ibadət edənlər ruhda və həqiqətdə ibadət edir. Ata da özünə belə ibadət edənlər axtarır. Allah ruhdur və ona ibadət edənlər ruhda və həqiqətdə ibadət etməlidir. Bilirəm Gedim və ki, mən qurban deyil. Məsih gələcək Mərhəmət istəyirəm. və gələndən Sözünün sonra bizə hər şeyi mənasını bildirəcək. Çünki mən salihləri deyil, O mənəm. günahkarları çağırmaq üçün gəlmişəm. İsa kimi heç kim sevə bilməz. Dünya qalıcı, təsəlli verməz. O məni qaranlıqdan çıxardı, öz nuru ilə yolumu aydınlatdı. Məndə elə yemək var ki, siz ondan xəbərsizsiniz. Mənim yeməyim, məni göndərənin iradəsini yerinə yetirmək, onun işini tamamlamaqdır. Məhsul bar verib, biçilməyə hazırdır.